Həbsolunan jurnalist mətbuatlara müraciət edib. O müraciət etdiyi media görüşlərinin sırasında Xural TV də var. Zaten biz həmişə həbsdə olanların müraciətlərini yayınlamışıq, onları dəstəkləmişik. Allah günahsız yerə həbsolunan hər bir dostluğumuzu azadlara buraxsın. Bütün siyasi məbsutlara azadlıq. Sifarişlə həbsolunan jurnalist media nümayəndələrinə müraciət edib. Jurnalist Osman Nərmanoğlu'nun müraciəti. Vəkilin Şahlar Tağıyevə. Mərhumanızdır ki, 5 iyul 2022-ci il tarixindən etibarən Göygür rayon polis şöbəsində şübhəli şəxs kimi də saxlanılmışam. Göygür mərkəzi rayon xəstəxanasının direktoru Vəsif Əliyevin və təbəliindəkilərin şərh-böyüdən xarakterliş cəhətləri əsasında Göygür rayon polis şöbəsinin müstəntiqi Vüsal Sadıxovun qərarı əsasında Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 182.2.2 maddəsi ilə barədə həbs qərarı çıxarılıb vələ qorxu ilə pul tələb etmə <laughs> maddəsi də 182-ci maddə cinayət məcəlləsinin ən axmaq maddələrindən biridir. Bildirirəm ki, cinayət üçün heç bir əsası yoxdur və mən tamamilə heç bir cinayət əməli törətməmişəm və açılan cinayət işi sifarişlidir. Belə ki, uzun müddətdir ki, haqlı olaraq tənqid etdiyim Göy gör mərkəzi rayon Xəstəxanasının direktoru Vasif Əliyev və digərləri, rayon prokuroru İlqar Hacızadə ilə əvvəlcədən əlbir olaraq qondarma və əsassız ittihamlarla mənim həbsimə çalışıblar. Söz-yədan xəstəxananın həranmış rüşvətxor direktoru öz təbədiindəkiləri öyrədərək iş üzrə mövcud şikayət ərizələrində guya mənim ondan rüşvət tələb etdiyimi iddia edirlər. İttihamlar bir mənalı olaraq mənim jurnalist peşəfəaliyyətimə yönəlmişdir. Hazırki mərhələdə heç bir maddi və mətəbət sübut olmaya-olmaya cinayət işinin icrasında özbaşınalıqlara yer verilməsdir. <coughs> İşə prosessual nəzarət heyətinə keçirən prokuror və müstəntiq Vüsal Sadıqovun davranışları, şikayətçilərlə dindirmələr zamanı maraqlı şəxslərin dedikləri də bunu təsdiq edir. Hər gün rayon ərazisindəki restoranlarda yeyib içən prokuror və dostu Vasif Əliyev öz çilkin özbaşına niyyətləri sayəsində mənim həbsimə can atırlar. Uzun illərdir ki, media sahəsində tənqidçi olmağımla, obyektivliyimlə və şəffaflığımla seçilmişəm. Kimsədən pul, eee, almamışam, hədiqorxu ilə tələb etməklə xəbər yazmamışam. 15 illik fəaliyyətim boyunca da bu cür sifahişli, qərəzli göstərişlər, şikayətlər, məqsədi çıxəri ilə üz-üzə qalmışam. Mənim həbsim barədə yayılan digər xəbərlərin heç bir əsası yoxdur və yalan yayanların məqsədi ictimai diqqəti əsas hədəfdən yayındırmaqdır. Buna hesablanıb. Dövlətimizin başçısına və qanunun aliyinə hərədə inanıram. İnanıram ki, mənə və azad sözə qarşı məkernelik hücumda ədalət və həqiqət zəfər salacaqdır. Məni özünə hədəf seçən Göygür rayon prokuroru İlvar Haczadə və qeyriləri ifşa ediləcəkdir. Bütün media nümayəndələrini, azad gürəmlə dostlarımı Mənim haqlı mübarizəmə ictimai dəstəyə çağırıram. Ölkə prezidentindən başprokurorluqdan və digər dövlət qurumlarından cinayət işinə münasibət bildirmələrini xahiş edirəm. Hörmətli Rəzayev Osman Nərman oğlu, 7 iyul 2022-ci il xüsusi qeyd məktubumu Xural.tv, Reaksiya.tv, Hürriyyət.az, Turan.az və digər saytlarda yayılmasını xahiş edirəm. <coughs> Deməli Əziz tamaşaçılar, mən bu məsələdə bulanlardan təbəssücəm. Amma 182-ci maddə ilə hər hansı bir jurnalistə qarşı dava açılırsa və bu əvvəlcədən planlaşdırılırsa və burada da xəstəxana direktorları, nə bilsin bu rayon prokurorları, bu işlərin için razıtlən belə şeylər olur. Yəni ümumiyyətlə mənim düşüncələrimə görə hər hansı bir jurnalistə plan qurulubsa Bu iş siyasət. Yəni kimsə jurnalist məndən pul istəyir, deyir, xüsusi xidmət orqanlarına, prokurorluğa, hüquq mühafizə orqanlarına şikayət edir. Əməliyyat qurulur, gətirirlər, pul verirlər və həbs eləyirlər. Bunların hamısı əməliyyatdırmı? Əməliyyat varsa, söhbət burada siyasi idi, sifarişlidir. Heç bir halda bu tip mübarizə metodlarını təqdir etməmişəm, təqdir etmirəm. Sənan Abdullayevdə E, belə sütublar Sənan Həsənov oğlu təqdir etmirəm. Yəni ümumiyyətlə jurnalisti bu məsələlərdə yazdığına görə, sözünə görə. Bu Vüsal Vüsal kimdir? <coughs> Mərkəzi rayon xəstəxanası. Vüsal Sadıxov. Müstəntiq Vüsal Sadıxovdur. Vasif Əliyev Mərkəzi Rayon Xəstəxanasının direktorudur. Hə? Xəstəxana Yaraşır mı? Tamam, siz xəstəxana direktorsansan. Yaraşır. Sən bir jurnalistlə münasibətlərini tənzimləyə bilmirsən. Yəni işin təfərrüatlarına varmıram, bilmirəm iş nədir, nə deyil. Sadəcə bunu dostlar mənə göndərdilər. Osman Mərmanoğlu <coughs> həbsdədir, dar vəziyyətdədir və ona görə də mən bunu səsləndirdim və Osman Mərmanoğlu'nun da dərhal azadlığa buraxılmasını xahiş edirəm. Çünki adam özü məktub göndərir və məktubda bu prosesi sifarişlə planlayıb, heç bir halda qəbul etməyib. Ortada da bir sübut, dəlil yoxdusa, falan kəs, falan kəs məndən pul istəyir. Bu nə məsələdir Azərbaycan məmurlarında bu? Falan kəs, falan kəsdən məndən pul istəyir. O da hərdə qorxu yoxluğu ilə adam göndərir. Nə pul göndərirsənsə, niyə pul göndərirsən? Sən normal adamsansan. Niyə qorxursan sən? Nədən qorxursan sən? Bax belə, Osmanı müdafiə edirəm.